Pandemiya dövründə xarici turizm imkanları qısıtlandığından daxili turizm əvvəlki illərlə müqayisədə daha çox önəm daşımağa başlayıb. Ölkədə daxili turizm sənayesinin inkişaf etdirilməsi məqsədi ilə bir sıra işlər görüldü. Xarici ölkələrə gəzintiyə gedə bilməyən Azərbaycan vətəndaşları post-pandemiya dövründə artıq ölkə daxilində səfərlərə çıxdılar. Respublikanın gəzməli, səyahət edilə biləcək yerlərini daha yaxşı tanıdılar və kəşf etdilər. İnsanların rahat istirahətlərinin təmin olunması üçün vacib olan amillərin hər birinin Azərbaycanda olduğunu indi daha çox insan bildi. Bu amillər sabit ictimai siyasi şərait, təhlükəsizlik, xalqımızın qonaqpərvərliyi, tarixi abidələr, təbiətin müxtəlifliyi, yay turizmi, qış turizmi, rəngarəng mətbəx və coğrafi mövqedir. Azərbaycanın daxili turizm imkanlarından danışan turizm eksperti Dinara Ağaliyeva vurğuladı ki, hazırda xarici turizm yox dərəcəsindədir. Ona görə də Azərbaycan daxili turizmi inkişaf etdirməyə köklənib. Çünki potensial turistlər yalnız ölkə vətəndaşlarıdır. Bunun üçün də otel, restoran və digər yaşayış obyektlərində qiymət siyasəti tənzimlənməlidir. Pandemiyanın Azərbaycanda çox böyük, belə deyək, daxil turizm inkişafı üçün çox böyük bir təkan oldu. Adətən bizdə əvvəllər Azərbaycanlılar daim kənara xaricə gedərdilər, Azərbaycanı kəşf eləmirdilər. Xaricə gedib xarici gəzərdilər və ora, belə deyək, sərmayəni orada xərcləyirdilər, pullarını orada xərcləyirdilər. Amma hal-hazırda pandemiya mövcud şəraitlə əlaqədar olaraq, sərhədlər bağlı olduğu üçün əksər insanlar, demək olar ki, bütün Azərbaycanın əksər hissəsi, bir 70-80% hissəsi belə deyək də Azərbaycanda daxili turizm daha çox inkişaf edir. Amma bu, elə bil ki, bu keçən ildən bu tendensiya yarandı və bizim bu çox gözəl bir şərait, çox gözəl bir imkan oldu bizim daxili turizmin inkişafı üçün, eyni zamanda da bizim sahibkarlar üçün. Ki onlar daxili turizmi, yəni öz obyektlərini, belə deyək, öz müəssisələrini, turizm sahəsində istər olsun, istər mehmanxana sahəsində olsun, bu sahəni daha çox inkişaf etdirsinlər. İstər kadr hazırlığı baxımından, istər şərait hazırlığı baxımından, yəni komfortu daha yüksək olması şərait baxımından. Amma buna baxmayaraq, yəni ki, daxili turizmdə olan qiymətlər biraz yüksəkdir. Bunu mən sizə açıq deyim. Yəni mən bugün dünən mən özüm gəlmişəm Bakıdan bura qonaq qismində gəldim istirahət eləməyə və mən baxıram görəm ki, həqiqətən də yəni bizdə qiymətlər biraz yüksəkdir. Nəyə görə? Çünki belə deyək də adi kotecdə mən də reklam eləmək istəmirəm. Yəni normalda kotec hardasa 80-100 manat civarındadır. Burada məsələn biz 2 gün, 3 gün qalsın bu elə hardasa bir 200-300 manat. Bu ancaq hələ tək kotecdən söhbət gedir. Üstəgəl bunun yeməyi, üstəgəl bunun gündə 3 dəfə qidalanmaqdır. Hardasa gəl bir 600-700 manata çıxır təxmini. Mən hələ 3 ulduz, 4 ulduz səviyyəsində deyirəm, amma 5 ulduz götürəndə bu hardasa gəlir bir 600-700 manata çıxır. Ona görə yəni daxili turizm mütləq qiymətlər tənzimlənməlidir. Yəni qiymətlər tənzimlənməlidir ki, daxili turizm inkişaf eləsin. Yəni bizdə əvvəllər biz Azərbaycanı hardasa bir son 3-4 ildə biz Azərbaycana bir çox sayda ərəb ölkələrindən, Körfəz ölkələrindən turistlər gələrdi və onların cibinə uyğun biz bunları tənzimləyirdik. Amma bu tam yanlış bir fikirdir. Nəyə görə? Çünki ilk növbədə biz Azərbaycanda daxili turizmi Azərbaycanlı vətəndaşın cibinə uyğun biz bunu tənzimləməliyik. Xatırladaq ki, hazırda Azərbaycanda daxili turizmin inkişafı ilə yanaşı bir çox xarici ölkələrlə turizm sahəsində əməkdaşlıq işləri görülür. Ölkənin turizm imkanları tanıdılır.